Dünya gərdişinə tələsmə könül. Heç nə vədəsindən tez ola bilməz. Zimistan görməmiş, boran görməmiş bir ömür bağında yaz ola bilməz. Nə gözün gördüyü haqqı şidanma, nə könül sındırıb üzdə utanma. Bir də təmənnalı dosta inanma, sözü ilə əməli düz ola bilməz. Kim salsa meylini doğru bir yola, uçmaz təməlindən qurduğu qala. Bir ocaq qalasan palıddan qala, qarağan çöpündə köz ola bilməz. Kamil, çox varında qalmaqal var. Haram tez tökülər, el misalı var. Kimin ki səxasız cəhsalalı var, dəyəri 5 metr bez ola bilməz.